Gəlmişdi GETS aparatını əldə etmək üçün. Dedi elə yoxlayaq ki, özü nə hiss eləyir, real şəkildə desin. Zəhmət olmasa aparatın üzərinə çıxaq. Bu aparat qan dövranı stimulatoru GETS aparatıdır. 2 rejimdə çalışır. 3 dəqiqəyə qoymuşuq. Birinci başlayırıq asta rejimdən. Bu asta rejimdir. Bədənə qan dövranını bərpa etməyə, sürətləndirməyə kömək edir. Növbəti isə sürətli rejimdir. Bu sürətli rejimdə aparatın üzərində qalmaq, beldə olan ağrılardır, protruzya problemləridir. Əgər gün ərzində gəzməyə vaxt yoxdursa, 15 dəqiqə qalmaq 5 kilometr qaçışa bərabərdir. Müştərimizdən bilmək istəyərdim, bax, ilkin elə 10-15 saniyə aparatın üzərində dayanmaq sizə nə hiss elətdirir? Ayaq barmaqlarından tutmuş, düz başıma kimi qan dövranının işlədiyini təmiz olaraq hiss edirəm. Belimdəki ağrıları da asta-asta azaldığını hiss edirəm. Səsdəki titrəyişdən də yəqin ki, hiss edirsiniz. Aparat hal-hazırda xüsusi endirimdədir. Kim ki istəyir ki, evində daimi həkimi olsun, qan dövranı yaxşı işləsin və 11 növ xəstəliyin yaranmasının profilaktik qarşısını alsın, o insanlar mütləq şəkildə GETS aparatı əldə etməlidirlər.